Sosial şəbəkələrdə Masallı rayonunda mağazadan oğurluq edən şəxsin görüntüləri yayılıb. Mağazanın müşahidə kamerası tərəfindən qeydə alınan görüntülərdə orta yaşlı kişinin marketdəki rəflərdən birindən məhsulu götürərək cibinə qoyduğu görünür. İddia olunur ki, həmin şəxs Masallı Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Rasim Əzizovdur. Kütləvi informasiya vasitələrində verilən məlumata görə Rasim Əzizov öz ərizəsi ilə vəzifəsindən azad olunub. Qeyd olunub ki, direktor vəzifəsi İlqar Ramizoğluna həvalə olunub. Ramizoğlu sözü gedən xəstəxananın həkim kardioloqu vəzifəsində çalışıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən isə bildirilib ki, bu məsələ ilə bağlı sosial şəbəkələrdə yayılan həmin görüntülər araşdırılır.